Rüstəm bəy, bir qədər əvvəl də qeyd etdiyim kimi, bir gün əvvəl Milli Assambleyanın sədri Alen Simonyan bildirib ki, Ermənistan Avropa İttifaqına üzvlüyünə namizəd olmağa və Ermənistan üçün maksimum təhlükəsizliyi təmin edəcək istiqamətdə irəliləməyə hazırdır. Past qəzetinin yazdığına görə belə bir bəyanat sadəcə baxışdan daha çox elan xarakteri daşıyır. Məsələ burasındadır ki, hakimiyyətdəki mənbələrin bildirdiyi nə görə Nikol Paşinyan öz qərarını verdiyini partiyasının elitasına çatdırıb və yaxın günlərdə maksimum bir ay ərzində Ermənistan Avropa Birliyinə üzv olmaq üçün ərizə verəcək. Bu bəyanat sizcə nəyə hesablanıb? Aydındır. Məlum olduğu kimi Ermənistan Respublikası hal-hazırda ən çox ticarət əlaqələrinə görə birinci yerdə Rusiya ilə əlaqə saxlayır. Bu ticarət əlaqələrinin də müəyyən bir keçmişi vardır. İkinci məsələ ondan ibarətdir ki, bu kimi fikirlər hələ keçən ildən ibarət deməli gəzirdi bu söhbətlər Ermənistan Respublikasındakı Avropa İttifaqına üzv olmaq, Avropaya daxil olmaq, müəyyən mənada NATO-nun hərbi tərimlərində iştirak etmək. Təbii ki, bunlar hal-hazırda regiondakı nəbzi yoxlamaqdan ötürü atılan addımlardır. Gəlin baxaq, 102-ci hərbi baza harada yerləşir? Bu Gümrük şəhərindədir. Ermənistan İranla və Türkiyə ilə sərhədlərini kim qoruyur? FSB-nin sərhədçiləri. Bu isə Rusiyaya tabedir. Və Rusiyanın hərbi kontingenti Ermənistanda ola-ola və Ermənistanın bu cür sərhəddə təxribatlar törədə-törədə, düz Ermənistanda ərazi münaqişəsi olmasa belə, hal-hazırda üdümü və ümum məhsul ehtiyaclarına görə, deməli, meyyarlarına görə o Avropa İttifaqına üzv ola bilməz. Təsəvvür edin ki, hələ Gürcistan iqtisadiyyatı müəyyən mənada Ermənistandan gücü olsa da Avropa İttifaqına qəbul olmur. Bu kimi amillər Ermənistanı arxa plana salır. Təbii ki, tez-tez Alen Simonyan başçılığı altında bu cür fikirlər söylənilə bilər. Bu isə Rusiyanı regiondan təcrid etmək siyasətə daşıyır. Son günlərdə hal-hazırda Fransa Ermənistanda hərbi baza qurmaq niyyətindədir. Və düşünürəm ki, bunların hamısı Paris şəhərində keçirilən toplantılardan, orada əldə edilən siyasi fikirlərdən doğan fikirlərdir ki, bunu da Ermənistan rəhbərliyi gündəmi zəbt etmək üçün edir. İndiki anda hələ ki Ermənistan Avropa İttifaqına inteqrasiya edə bilməz. Bu çox çətin bir məsələdir. Çünki ərazisində böyük bir dövlətin hərbi bazası yerləşir. Buna mane olan qüvvələr var. Bundan başqa Ermənistan KTMT-dən rəsmi olaraq çıxarılmayıb və belə deyək, qanrar hesabına, xarici lobby hesabına öz əhalisi tərəfindən dolanılan Ermənistan iqtisadiyyatı da bərbad vəziyyətdədir. Yəni, Avropa İttifaqına üzv olarkən Ermənistan da nəyəsə töhfə verməlidir. Bu isə onun əlində olmayan imkanlardır.